Novruz bayram ərəfəsində qorxu var ki, operativ qərargah yenə hər yeri qapadacaq. Bunu Milli Məclisin deputatı Fazil Mustafa bildirib. Bayram ərəfəsində qiymətlər qalxmaqdadır, amma buna adekvat gəlir vətəndaşın evinə girmir. Hər yeri bağlamaq, rayonlara yolların bağlanması da doğru qərar deyil. 10 gün tətil müddətində vətəndaş rayona da gedə bilər. Digər tərəfdən, polislərin də vəziyyətini düşünmək lazımdır. Polislər hərarəti yox, icazəni yoxluyor. Bu zaman xəstə insan polisləri də xəstələndirə bilər. Digər tərəfdən, icazə sistemi ilə tıxaclarda insanlar əziyyət çəkir. Vaksinasiyanı gücləndirmək lazımdır. Bəzi ölkələrdə artıq yaşıl pasport sistemi verilir. Bizdə də bu tətbiq olunmalıdır deyə Fazil Mustafa əlavə edib.